Gəl qaydaq 92-yə, gəl danışaq Laçın və Şuşadan. O torpaqda ruhum Xocalı da zorladığın o körpə uşağam. Toxunmarıq biz dincə haliyə, xistətimizdə şərəflə yaşamaq. Qəfil bir gecə gəlsək qapına, səhərə qalmadan İrəvan boşala. Unutmadıq 63 uşaq, 70 qoca, 106 qadın, 1275 yerlimiz ələdə. Orada əsir qalır, onların qalmaz yerdə qanı. Vandalsan insanlığın anı, vaxta vaxta artıq dar. Arağı da vurarıq, Qarabağı alıb işə diş demişik. Qana qan sən kimsən, olmasa Rusiya arada. Dönüşüm belə alçaq, sənin ancaq dinç kəndlərə qumbara ataraq. İşindi vur qaç, bəs niyə isti döyüşdə çıxırsan aradan. Bir əldə bayraq, bir əldə siyah, hər zaman Türkün yanında yaradan. Başavı tutanlara çatdır ki, qisasın vaxtı çatdı. Düz Ermənistanın ortasına üç rəngli bayrağı sancıb. Hoca bən Kəlbəcər, Ağdərə, Qubadlı, Xan kəndi. Cəbrail, Füzuli, Zəngilan, Ağdam, Qarabağdı. Qarabağ Azərbaycandı. Ucadan qışqır Qarabağ bizimdir, Qarabağ bizim. Tüm dünya eşitsin Qarabağ bizimdir, Qarabağ bizim. Cahana ver həvadisi, Qarabağ bizimdir, Qarabağ bizim. Türkün ordusu salacaq səsi, Qarabağ bizimdir, Qarabağ bizim. Ucadan qışqır Qarabağ bizimdir, Qarabağ bizim. Tüm dünya eşitsin Qarabağ bizimdir, Qarabağ bizim. Cahana ver həvadisi, Qarabağ bizimdir, Qarabağ bizim. Türkün ordusu salacaq səsi, Qarabağ bizimdir, Qarabağ bizim. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözünüz aydın olsun. Füzulinin 4 kəndi və Cəbrailin isə 2 kəndi işğaldan azad edilib. Gözünüz aydın olsun. Boş ver.